Mən bir deputat kimi Qarabağda Rusiya sülhməramlı qüvvələrinin nəzarət etdiyi ərazilərdə yaşayan ermənilərdən bu barədə çoxlu mesajlar alıram. Bu barədə deputat Tural Gəncəliyev Twitter hesabında məlumat verib. Onlar Azərbaycan pasportunu əldə etmək üçün müraciət etmək istədiklərini bildirirlər. Eyni zamanda biz humanitar məsələləri həll etmək istərdik deyə Tural Gəncəliyev qeyd edib.